Türkiye'de Silahlı Qüvvələrinin yeni baş qərargah rəisi məlum olub. Siyanın məlumatına görə Yüksək Əsgəri Şuranın iclasında Ordu Generalı Hulusi Akar baş qərargah rəisi təyin edilib. Türkiye Silahlı Qüvvələrində bir neçə təyinat da olub. Belə ki, Quru Qoşunları Komandanı Salih Zeki Çolak, Hava Hücumundan Müdafiə Qoşunları Komandanı Abidin Ünal Jandarma baş komandanı Qalib Mindinin təyin ediləcək. Şuranın iclasında Dəniz Qoşunları Komandanı Bülent Bostanoğlunun səlahiyyət müddətlərinin isə artırılacağı qərar alınıb. Türkiye Prezidenti Recep Tayyip Erdoğan qərarı bugün yerli vaxtla saat 12-də təsdiqləyəcək. Hulusi Akardan əvvəl Türkiyədə Silahlı Qüvvələrinin baş qərargah rəisi Ordu Generalı Necdet Özel olub. O təqaüdə çıxdığından yerinə Hulusi Akar təyin edilib. Jalə Bayramlı, Səs TV.